Salam dəyərli müştərilər, dükanımıza yeni bir dəstərimiz tikildi gəldi. Bunlar da türk parsasından 3 ipli dəstərdir. Rəngləri də var, yazıları da fərqlidir. Köynəyinin rəngi nədirsə, şalvarların da bax, qaralı və belə bir xət gedir. Hamısında. Miu da var, Nike da var, Puma da var. Miu'nun bu başqa koftasıdır. Bu da bax belə bir parçadan. Çox gözəl parçalardır. UFC-dir, qara rəng. Adidas'dır, bardo rəng. Bunlardan sayı çoxdur. Kim nə qədər istəsə sifariş versin, göndərək. Yaşları nədir bunların? 11 yaşdan 16 yaşına kimi yazılır. Yəqin ki 14 yaşına kimi gedər. Amma boyunlarında 11 yaşdan 14 yaşına kimi yazılır paçkalarda.